Cəlilabad rayonunun Sərxanlı kəndinin elektrik təsərrüfatı bərbad vəziyyətdədir. Bu barədə kənd sakinləri məlumat veriblər. Onların sözlərinə görə artıq illərdir ki, kəndin elektrik dirəkləri yararsız vəziyyətdədir və bu dirəklər hər an aşa bilər. Sakinlərin sözlərinə görə taxtadan olan işıq dirəkləri çürüdüyündən artıq təhlükəli vəziyyət yaranıb. Azca küləyə əsən kimi dirəklər aşır və kənd əhalisi günlərlə işıqsız qalır. Abdullah İfravan Rüzgarov, Sərxanlı kənd sakini. Biz işi haqqında müraciət eləmək istəyirik. Stulbalar bərbad vəziyyətindədir. Mən bugün gənc olaraq, gənc ailə olaraq, əgər kənddə strukturlar zəifdirsə, mən bu kənddən köçməyə hazırlaşıram. Əgər kənddə işıq stulbaları çox zəif, bərbad vəziyyətdə 50-ci ildə çəkilib o stulbalar aşıb düşür başımıza. Uşaqlar məktəbə gedə bilmir. Stulbalar tamamilə bərbad vəziyyətindədir. Gətirirlər, gəlirlər, baxırlar, deyirlər, hə, düzələcək, düzəlmir, çıxırlar, gedirlər. Gətirir bir dənə qoyurlar, ora göstərirlər ki, orada bir dənə pisdə belə bir şey var, qoyabilirlər o, amma qoymurlar. Stulbalar çox bərbad vəziyyətindədir. Havada biraz şey olan kimi, stulbalar öz-özündən alışır. Artıq itirib də öz keyfiyyətini itirib. Stulbalar gedib, qırırlar, yoxdur. Heç bir şey yoxdur. Ona görə, yəni, işıq problemdir bizim kənddə. Çox acınacaqlı vəziyyətdədir. Biz də havaya şeh gələn kimi, görürsən, 10 günlərlə, 15 günlərlə işıq yanmır. Bu 21-ci əsrdir. Biz hansı dövrdə yaşayırıq ki, bizim işıqımız bu gündədir. Artıq kabelləşmə dövrü gedir. Biz də hələ atıq vəziyyətdədir toxunur. Stolba aşır, kənd cəmaatı... Birazdan sonra, bir aydan sonra... Yanmaqdan sonra, ışıq görməkdən sonra. Bir aydan sonra taxıl başlayır. Taxıl başladı da söndürürlər işıqları, malayvan susuz qalır. İndi kənd yerindəyir, hamımız təsərrüfatla məşğul olur. Bizim gəlin yerimiz təsərrüfatdır, başqa yoxdur. Su olmur, inkişaf getmir. Söndürəcəklər birazdan işıqları, nədir-nədir, taxıllar yanır. Amma kabilləşmə olmalıdır ki, kabilləşmə olsa hər vaxt işıq ola bilər. Kabilləşmə yoxdur, hal-hazırda özü görürsünüz, açıq toxlar gedir. Bir balaca, bir yüksək bir texnika gənəkmi ilişdi, qırır tökür yerə 10 günlərlə. Zəng edirsən idariyə ki, gəl işıq düzəl, deyir 10 gündən sonra. Transmatorda görürsünüz, açıq vəziyyətdədir. 21-ci əsrdə belə transmator olmur. Bunun transmatoru qapalı olmalıdır. Səhər məktəbə gedən uşaq var, toxunsa buna, kim bunun cavabını verəcək? Kimə övlad valideyni uşaq alıb verəcək, heç kim. Həmçinin kənddə olan transformatorlarda açıq vəziyyətdə olduğundan sakinləri çox narahat edir. Onlar kiçik yaşlı uşaqların bu transformatorlara toxunub zərər çəkəcəyindən qorxurlar. Qeyd edək ki, Sərxanlı kəndi rayon mərkəzindən təxminən 40 km məsafədə yerləşir və kənddə 110 ev var. Maarif Arifoğlu, Samirə İsmayılova, Cəlilabad.